Axır vaxtlar yox. Elə bir Novruz havası yoxdur. Hərçənd ki, bugün birinci gündür. Su çərşənbəsidir. Yəqin ki, axşam üstü olar. Elə insan var ki, ailəsi, yaxınları yanındadır və köhnə adət-ənənə davam etdirir. Elə adam da var ki, yanında heç kimi yoxdur və ya tələbədir, başqa yerdədir. Onun üçün yeni prioritetlər önəmlidir və köhnəlikdən yeniliyə doğru hansı elementlər daşıyır? Köhnə Azərbaycanda keçirilənlə indikində çox fərq var əlbəttə ki. Qabaq millənəniyə uyğun idi, indi o qədər də belə süni keçirilə bilər. İndikinin arasında çox fərq var. Əvvəldən çox şən keçilirdi. Adı mən ikinci Şal kəndinənəm. Şükür ki, bugün orada bəzi adət-ənənələr qalıb. Əvvəllər kösa olurdu, evləri gəzirdilər. Demək olar ki, indi kətdə adət-ənənələr yox olmaq üzrədir. Əvvəl çox gözəl idi Noruz bayramı, indi yox, yox, indi yox. Yumurta boyuyuram, paxlava pişirirəm, şəkərpura pişirirəm, səməni qoyuram, hər şey. Qədimdə necə uşaqların əlinə, ayağına xına qoyurlar, indi eləyirəm nəvələrimə. Keçmiş keçmişdə qaldı, indi də oca sapsim dəyişib, həm hər şey dəyişib. İndiki cavanlar elə şeylə maraqlı deyil. İndiki cavanlara hər şey tərsinədir. Ancaq telefon olsun, baxsın doyunca səhərə kimi. Yoxdur. Qabaqca adət-ənənələrimiz elə onda da qaldı. İndi yox, soyuq, get-gedə soyuyur. Bilmirəm, o qədər yox. Məyindir.